İsmailıda Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu və İsmailı rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə Azərbaycanda multikultural dəyərlər, mədəni müxtəliflik və sivil birgə yaşayış məkanı mövzusunda regional konfrans keçirilib. Tədbirdə İsmailı rayon icra hakimiyyətinin başçısı Mirdaməd Sadıqov, Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun icraçı direktoru Vüqar Səfərli, Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Gündüz İsmailov, Şimal-Qərb regionu üzrə milli dini icmaların, habelə yerli və Respublika əhəmiyyətli qəzetlərin baş redaktorları iştirak ediblər. Tədbirdən öncə ümumilli lider Heydər Əliyevin abidəsi önünə tər çiçəklər düzülərək xatirəsi yad edilib. Heydər Əliyev mərkəzində təşkil olunan sərgiyə baxış keçirilib. Konfransı giriş sözü ilə açan İsmailı rayon icra hakimiyyətinin başçısı Mirdaməd Sadıqov qonaqları salamlayaraq multikultural Naturalizm ili çərçivəsində belə bir tədbirin təşkilinin rayonun dini milli dözümlülük və sivil birgə yaşayış sahəsindəki nailiyyətlərinin təbliği baxımından əhəmiyyətli olduğunu qeyd edib. Vüqar Səfərli multikulturalizm ili çərçivəsində tədbirin İsmailıda keçirilməsini rayonun dini milli tolerantlıq və etnik dözümlülük sahəsindəki mühüm uğurları ilə izah edib. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Gündüz İsmailov multikulturalizm və tolerantlığı Azərbaycan cəmiyyəti həyat tərzidir mövzusunda geniş məruzə ilə çıxış edərək Azərbaycanda multikultural dəyərlərin tarixi inkişaf mərhələsinə nəzər salıb. Digər çıxış edənlər Azərbaycanda az saylı xalqların nümayəndələrinin mənafelərinin təmin olunduğunu, onların Azərbaycan vətəndaşı adı altında birləşdiyini bildiriblər. Konfransın sonunda iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Havva Qurbanqızı, Leyla Nadirqızı, İsmailı.